Rövşənin haqqında bəhs etdiyi və onun uşaqlığının bitdiyi gün baş verən həmin dəhşətli ailə faciəsi bax bu həyatda baş verib. Bura Sabir küçəsindən sağa dönərkən kiçik bir küçə olub Budyonlu küçəsi o vaxtlar belə adlanırdı. Və məhz 1992-ci il mayın 8-də Şuşa işğal olunandan dərhal sonra Ağdam sərasər bombalananda şəhərin bu istiqamətinə 3, 5, 10, 15 saniyə fərqi ilə evlərin bir neçəsinə qrad mərmisi düşüb. O qrad mərmisinin biri bu evə düşüb və dəhşətli faciəyə səbəb olub. Bu evin iki övladı qrad mərmisindən həlak olub. Çox acınacaqlı bir, sarsıdıcı bir mənzərə var burada. Əlimdə saxladığım bu çilçıraq, paslanmış çilçıraq hissəciyinin çox acı bir tarixçəsinə də demək istəyirəm. Qrad evə düşərkən evin oğlu ağır yaralanıb. Qızı isə düşən mərminin lap yaxınlığında olduğunu görə parça-parça olub. Və onun bədən hissələrindən biri tavandan bu lüstrın üstündən tapılıb. Bugün həmin ailənin üzvü, həmin bacı qardaşın bacısı Firəngiz xanımdan bu həyətə gəlmişik. Bir saatdan çoxdur ki, Firəngiz xanım bu həyətin daşqalağı üstündə, viranəliyi üstündə oturub səssizcə qəmli sükuta dalıb. Ona yaxınlaşmaq da, onunla söhbət eləmək də çox çətindir. Çünki əslində bir an belə unutmadığı bu dəhşətli faciəni bir daha ona xatırlatmaq, bir daha ona söylətmək mənim üçün də ağırdır. Amma biz bu dəhşətli faciələr haqqında həmişə danışmalıyıq. Tarix boyu danışmalıyıq. Çünki bütün gələcək nəsillərimiz də bilməlidirlər ki, düşmən bizim başımıza hansı fəlakətləri, hansı faciələri gətirib. Firəngiz xan, uzun illər keçir, 29 il keçir. Başınız sağ olsun, Allah sizə səbir versin. Ailənizdən qalan insanlara Allah səbir versin. Bu, doğrudan da çox dəhşətli bir faciədir. Və sizin üçün nə qədər ağır olsa da, həmin günü bizə yenidən danışmağınızı xahiş edirəm. Səhər saat 8-ə 15 dəqiqə işdi gəldi. Gördüm, göy gürültüsü kimi səs gəlir. Mən də səsi eşitmişəm, qorxumdan səs gələndə çox qorxurdum. Mən mətbəxtdən zala keçmək istəyəndə həmin o mərmi evə düşdü. Evə düşəndə mən qapını açıb içəri girə bilmədim. O külək məni yıxdı mətbəxtə, yerə betonun içinə. Yenidən qalxdım, yenə zala girə bilmədim. Çıxdım həyətə, həyətdən zala keçmək istəyəndə gördüm qardaşımın biri qanın içində Vəliyyətdin qardaşım çıxdı qarşıma. Mən ağlayanda dedi, qorxma, mən sağam, bacım rəhmətə getdi. İçəri girdim ki, bacım tikə parça olubdu. Tez oturacaq divarın üstündən pakraval var idi, onu götürdüm, attım bacımın üstünə ki, anam atam onu görməsində. İçəri keçmək mümkün deyildi. Ev duman içində, tüstü içində idi. Hamı zarıyırdı, bilmirdim kimi yanına qaçam. Mən də evdə tək idim. Anam küçədə idi, dayımın yanında. Anam deyir ki, tez evə gedin, Firəngizin səsi gəlir. Yəqin ki, evə nə isə olub, o qorxur. Anam içəri girəndə gördü ki, mən saçımı yoluram, qışqırıram, tutdu əlimdən. Dedi, nə olub, nə olub, atana nə olub? Dedim, heç nə. Anam içəri girdi, getdi ki, papam yaralanıb əyağından. Qardaşımın biri pastildədir, nə vəziyyətdə zarıyır. Evdə qonaqlar var idi. Qonaqlar da yaralı, 5 nəfər evdə yaralanmışdı, inanırsınız Saadet xanım. Mən yenə özümü itirmədim. Yaxınlaşdım o yaralı qardaşıma, dedi, bax, bacı, mənim qolum yoxdur. Üstündən yorğanı götürdüm, dedi, bax, qılçım da yoxdur. Dedim, narahat olma, bu dəqiqə səni xəstəxanaya çatdıracaq. O yaralı qardaşımın da gözündən qan tökülürdü, başı yaralanmışdı, sinəsi. Bir dənə maşın tapırıq bunları aparmağa, amma həyətdə maşın var idi. O maşın da askollar nəticəsində dərmədişik olmuşdu. Yararsız hala düşmüşdü. Təkərlər nə vəziyyətdə idi. Xalamın yoldaşı gəldi, İldar əmi. Uşaqları yaralıları mindirdik maşına. O
En ağır olan kardeşim, kolu kılçı sallanan kardeşimin sağ kolundan tuttum. Bir ayağın üstünde 17 yaşı var idi, adı Qamettin idi. Onu ben bir ayağın üstünde hoppana hoppana darvazamızdan çıkarttım. Hemen bu heyetin darvazasından. Onu ben maşına mindirdim. O bir kardeşim yaralıydı, düzdü. Ancak ki özü mindi maşına. O Qamettin kardeşim maşına minendi. Beni bu yanaklarımla öptü Saadet Hanım. Dodakları buz kimiydi. Hele de ben hissedirəm o kardeş. Dodakları benim yanağımda kalıptı. Hemşe bu üzümü öyle sığallayıram. Öyle bir remont dodakları benim yanağımdadır. Təsəvvür eləyə bilmərsiniz. Bacımın dikələrini yığdılar. Ağın arasına. Bacımın qolu çöldə həyətdə idi. Şəlitdən götürdüm məhrəbanı, attım qolun üstünə ki, heç kim görməsin, atam görməsin də yaralıdır. Hər tərəfdən atırdılar, ev görünmürdü tüstüdən. Evdə mitillər yanırdı, onu daşıdılar, qoydular həyətə. Baxırdıq ki, elə həyətdə tüstü qalxır. Demə, qardaşım elə hospitalda bir gün ondan sonra o rəhmətə getdi. İnanırsınız, bacımı gətdilər məhcidə, bilmədik onun tikələri necə yula bilər. Tikələrini yerdən götürürlər, deyirlər ki, bu bədbəxtin neçə yaşı var idi, bacımı deyirlər. Dəhşətdir. Çox dəhşətdir. İnanırsınız, Saadet Hanım, evdə qonaq var idi, anamın maması idi. Onun qılçaları nətər kəsik-kəsik, qolları kəsik-kəsik idi. Yaralılar küçədə darvazamızın arasında... Siz mənə ötəri danışmışdınız bu haqda, bu qədər ətraflı danışmamışdınız. Və mənim üçün ən ürək ağrıdıcı məqamlardan biri də odur ki, evə gələn qonaq da xeyir iş məqsədi ilə gəlmişdi dediniz. Bəli, bəli. Rəhmətə gedən bacınızın xeyir işi olacaqdı. Bəli, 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 bəli. Onun xeyir işi olacaqdı. O yazıq da bizim evimizdə heylə evdə yaralandı, o da hospitalda qaldı. İnanırsınız, bax, biz elə bir vəziyyətdə olduq, başımızı itirdik. Bilmədik ki, bizim mənim bacımı bizi hara apardılar, mən onun dalına düşərdim, gedib baxardım. Onu apardılar məhcidə, baxdılar ki, qolu yoxdur. Yezrəmiz gəldi, Araz dedi ki, bəs nə eləmirsən onu, niyə vermirsən? Dedim, yox, yox, mən onu verməyəcəm. Mən onu bastım bağrıma, dedim, mən onu saxlayacağım. Dedi, sən nə danışırsan, sən gör nə günah eləyirsən, ver, ver, vermədim. Axırda məcbur verdim, onu inanırsız dilimlə yaladım onun qollarını. Onun o gözəl qollarını, əllərindən öptüm. Verdim yezrəmiz, apardım məhcidə. Təsəvvür eləyin ki, həmin günü, mənim bacım dəfin olunan günü həmin o uzun dərə şəhətlər xiyabanında o sıra dolmuşdu şəhətlərlə. Həmin gün çox şəhətlər olmuşdu. Qamətin hospitaldadır. Böyük qardaşım Nurəddin gəldi, dedi, qorxma, sən aparacam onu yanına, get görüşsən. Səhəri günü qardaşım gördüm, girifdi hamamda dayanıb, dik dayanıb. Dedim, burada niyə dayanmışsan, mən səni gözləyirəm, bəs mən aparmırsan. Dedi, valla sağ mən nə deyim, onun qolunu birini kəsmişdilər, qılçının birini kəsmişdilər. Sonra belə dayandı. Dedi, vay, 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 inanırsan sağa qorxuram deməyə bacı. Qardaşımız öldü. İnanırsınız, mən həyatda qum var idi. O qumun üstünə yıxıldım. Bak, qumu belə ucumdan qaldırdım, ağzıma yığdım. Ucumdan qaldırdım, ağzıma yığdım. Girdim zala, gördüm qardaşımın evində yas mərasimi gedirdi. Şıqırdım, niyə oturmuşsunuz? Bəs Qamettin dəfin olunur. Firəngiz xanım, özünüzlə bura gətirdiyiniz o fotoaparatın bir xatirəsi var yəqin ki. Bəli, var. Saadet Hanım, o vaxt Komsomol Komitəsi var idi. Bunu da Komsomol Komitəsi Qamettinə həm yaxşı oxuduğu, həm də fəal şagird olduğu üçün ona hədiyə vermişdi. Ondan mənə qalan bir dənə bu hədiyədir. O qədər diqqətli uşaq idi ki, o qədər mehriban, səmimi uşaq idi. Bayaq mənə dediniz ki, buranı görüb şoka düşdüm. Bəli, çox şoka düşdüm. Çox, çox. Mən belə təsəvvür eləmirdim. Çünki evimiz dağılmışdı, düzdü. Üç dənə qıraq düşmüşdü. İkisi uşaqları paramparça eləmişdi. Ancaq biri orta zalımız var o yanda. O zala girmişdi. O zaldan mamam bilməyib ki, bu pakravalı zal özünə, mərmi özünə bülüyüb, yerə batıb. Anam çəkib ki, onu çıxarsın. Demək, orada nəysə qırıntı varmış. Anamın əlinə düşmüşdü. Ağ, toz kimi. Bu anamın əlində belə ağ bu boyda yanğın kimi, ləkə kimi qalmışdı. Yəni, o həm də kimyəvi silah oldu. Bəli, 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 bəli. İynəli, iynəli idi, dedilər. Gəldi onu, prokuratura gəldi, apardı. Hərbi prokuraturadan gəldilər, apardılar, çəkdilər. Onu da zərərsizləşdirdilər, o partlamayanı götürdülər, apardılar. Mən uşaqlığım bu evdə keçib. Gəncliyim, cavanlığım bu həyətdə, bu evdə qoyub getmişəm. Şıltaqlığımı bu evdə qoyub getmişəm. Mən ömrümü, günümü, inanırsınız, qaçqınlıqda keçirmişəm.
Həyatımı qaçqınlıqda məhv eləmişəm. O qrat mərmisi sizin bütün taleyinizə düşüb, tək cibinizə düşməyib. Qara yazıb mənim taleyimi, həmin o mərmi. İnanırsınız, Saadet Hanım. Mənim qılçalarım kəsik-kəsik idi. Həmin gün? İnanırsınız, bəli. Məni o mərminin qırqırıntıları kəsik-kəsik eləmişdi. Mən o ağrını hiss eləmirdim. O lüsturda mənim gözümün birinci düşməni oldu. Bacımın qırıntısı həmin lüsturun üstündə qalmışdı. İnanırsınız. Mən hər evə gələndə sarfetkanın arasında yerdə bacım. Qırıq-qırıq dəriləri qalırdı. Onu yığırdım sarfetkanın arasına gedirdim. Şəhidlərdə yeri bilib-bilib bastırırdım böyründə. Bəlkə də heç inanmarsınız ki, yəni mən elə bir şey eləyə bilərəm. Ürəyimə taş bağlayırdım. İnanın, Allah and olsun. Yəni qıymırdınız ki, ondan bir iz belə qalmasın. Qalmasın dağıntılar altında, əl-ayaq altında. Qalmasın, qalmasın. Ermənin yağın altında qalmasın. Ağdam 1993-cü ilin 23 iyulunda işğal olununa baxmayaraq biz 1992-ci ildən Ağdamı tərk eləmişik. Eviniz dağılandan sonra? Bəli, bizim evimizə qalmağa yer yox idi. Heç nə yox idi. Firəngiz xanım, sizin üçün nə qədər ağırlı olsa da, siz nə qədər bu evinizdən qalan faktiki yeganə bir əşyanın paslanmış hissəciyinə baxmaq sizin üçün çox sarsıdıcı olsa da, mən təklif eləyirəm ki, bunu özünüzlə götürün. Bəli, mütləq götürəcəm mən onu. Yəqin ki, Azərbaycanda müharibə muzeyi, müxtəlif muzeylər yaradılacaq zaman-zaman. Bu çılçıraq hissəciyini o fotoaparatla bir yerdə həmin muzeyə verərsiniz. Və yanına da bu çılçıraq hissəciyinin acı taleyini, acı hekayəsini yazdırarsınız. Qoy gələcək nəsillərə bizim başımıza gələn faciələr, bizim xalqımıza düşmənin yaşatdığı fəlakətlər əşyalarla, dəlillərlə keçsin. Onlar öz gözləri ilə görüb təsəvvür eləsinlər ki, gənc qızın bədənindən ayrılmış bir hissənin blüsterdən asılması bir ailə üçün, bir məhlə üçün, bir eloba üçün, bir xalq üçün nə deməkdir və necə dəhşətli bir faciədir. Qoy bunu hamı görsün və bilsin.